Məhərrəm ayının 7-ci gecəsi siz əzizlərə yeni bir mövzu, yeni bir bəhs barəsində söhbət açmaq istəyirəm. O da bundan ibarətdir ki, bəzi məfhumlar var, bəzi mənalar var. Onların barəsində dini əsərlərdə, istər Qur'an olsun, istər mübarək hədislər olsun, görürsən ki, həmən mənalar barədə, həmən məfhumlar barədə müxtəlif sözlər rast gəlir adama. Məsələn, bir qisim kəlamlar o əməli, o işi tərif eləyir. Bəzi kəlamlar isə tam əksinə məzəmmət eləyir onu. Real həyatda da belədir. Bəzən bir əməl var, söz var, görürsən ki, təriflənir, bəzən təriflənmir. Bunlar barəsində söhbət açmaq istəyirəm. Üç misal çəkəcəm. Bu üçdən ibarət deyil, çoxdur. Bəzi məsələlər var, məsələn, istər Quran-ı Kərimdə Allah onu misal olaraq göstərib, bəziləri elə güman eləyib ki, elə ancaq bundan ibarətdir. Və yaxud hədislərdə imamlarımız onu misal olaraq bizə göstərib, bəziləri elə bilib ki, elə ancaq bu iş bundan ibarətdir. Biz də misal olaraq, hətta tohid məsələsində, qoy yeri gəlmişkən deyim sizə, məsələn, bizim böylərimiz də bunu çox işlədərdilər, Sifat-ı subutiyyə, Allahda olan sifətlər neçədir? Deyərdilər ki, 8 sifət Allahda var. Allahda olmayan sifətlər hansıdır? Sifat-ı səlbiyyə, deyərlər 7 sifət. Siz and verirəm Allaha, Allahda cəmi 8 sifət var bəyən. Hə? Bütün kamilliklər və gözəlliklər hədsiz, hüdudsuz Allahda mövcuddur. Qüdrət Allahda hədsiz mövcuddur. Eşitmə Allahda hədsizdir. Görmə hədsizdir. Həyat hədsizdir, elm hədsiz, hüdudsuzdur və bütün sifətlər bağışlayan, rəhmədən və s. Və niyə görə 8? Hə, misal olaraq o 8 zikr olunmuşdur, misal olaraq. Eləcə də səlbiyyə sifətlər, Allahda olmayan sifətlər. Bütün o sifətlər ki, naqisliyə dəlalət eləyir, nöqsana dəlalət eləyir, o Allahda ola bilməz. Bu cəmi 7-dən ibarət deyil, bu saysız hesabsızdır. Hər hansı bir kəlamda gördünüz ki, nöqsan var, onu Allaha nisbət vermək olmaz. Nöqsanlı bir şeyi Allaha nisbət vermək olmaz. O kəlamda acizlik var, o kəlamda nöqsan var, o kəlamda zəiflik var, o kəlamda onları Allaha nisbət vermək olmaz, sifətləndirmək olmaz. 7 cəmi deyil, sadəcə misalı 7-dir. Məsələn, indi də bəzi ustadlar var, görürsən, imtihanda, uşaqlara imtihan eləyəndə, sual yazırlar, sifat-ı subutiyyə, səlbiyyə neçədir? Məsələn, mən olsam şagird, o cür suala cavab vermərəm. Mənə 2 də yazsalar, vermərəm. Niyə görə? Çünki sənin sualın doğrudur. Mən doğru olmayan suala nə cavab verim? Sən sualın doğru olsun sonra. Bir dəfə o vaxtı mədrəsədə oxuyanda yadıma gəlir. Bizə o vaxtı bir sual vermişdilər. İslamla kapitalizm və sosializmin fərqi. Çünki bir dənə fən vardı, İslam iqtisadiyyatı. İqtisadul İslami, onu bir, iki semester keçirsən. Mən o suala cavab vermədim. Nəmə bu suala cavab vermədim. Niyə vermirsən? Yox, sən sualın məhdud olmalıdır, müəyyən olmalıdır. Sən sualın düzgündür, axı. Sən hansı cəhətdən məndən soruşursan, İslamla kapitalizm, sosializmin fərqi? İqtisadi baxımdan soruşursan, siyasi və ictimai baxımdan soruşursan, təhsil və tərbiyə baxımından soruşursan, əqidə və ideologiya baxımından soruşursan, hansı baxımdan? Mən birindən cavab verəcəm, sən deyəcəksən, doğrudur, mən başqasını istəyirdim səndən. Bunu olacaq deyəcək, yox, mən bunu istəyirdim səndən. Ona görə sual gərək müəyyən ola, sual gərək aydın ola ki, cavabı da verməyi bacarasan. Yaxşı, bunlar misaldır, misaldır, girişdir. Həm siz hazır olun, həm biz hazır olay. Danışmaq istədiyim mövzu budur. Dedim ki, bəzən Quranda və hədislərdə kəskin şəkildə məzəmmət olunub. Yenə, məsələn, sadə məzəmmət olsa adam deyər ki,
kəskin şəkildə məzəmmət olub, amma digər tərəfdə baxırsan, görürsən ki, kəskin şəkildə tərif olunur. Necə başa düşək bunu? Ziddiyyətdirmi bu? Təzaddır bu? Yox. Quranda, məsum kəlamında təzad ola bilməz, ziddiyyət ola bilməz. Yadınızda qalsın. Əgər bizə ziddiyyət kimi görsənirsə, bilin ki, o zaman ziddiyyət bizim fəhmimizdədir, bizim başa düşməyimizdədir. O məsələlərdən biri unutqanlıqdır, əzizlərim. Bax, sual verirəm indi sizə. Unutqanlıq pis şeydir, yoxsa yaxşı? Bax, bu sual da həmə, bu məsələ də həmə məsələlərdəndir. Bir mənalı cavab vermək olmaz. Yeri var, məqamı var ki, orada unutqanlıq vacibdir, vacibdir unudasan. Unutmasın, yaşayışın zəhərə dönəcək. Unutmasın, rahat yaşaya bilməyəcəksən. Ona görə Allahın rəhmətindəndir ki, Allah bəzi məsələləri, sözləri, hadisələri unutdurur insana. Təsəvvür edin, uşaqlıqda məsələn, kimsə səni acılayıb, kimsə səni döyüb, kimsə, onlar hamı yadda qalsa, cəmiyyət parça-parça olar. Heç bir ürəklər, iki ürək bir-birinə yaxınlaşmaz. Burada Allahın rəhmətidir ki, unuday. Burada vacibdir unudasan. Unutmasın, yenə deyirəm, yaşayışın şirinliyin dada bilməyəcəksən. Elə fikrin, düşüncən, ağlın məşğul olacaq. Niyə belə oldu, o niyə dedi, o niyə belə elədi? Burada unutqanlıq vacibdir, gözəldir, əladır, qəşəngdir. Amma elə məqam var ki, orada unutmamaq vacibdir. Orada insan unutsa, kimliyin əldən verər. Məsələn, Xocalı faciəsi. Biz onu unuda bilmərik ki. Söz yox ki, bu günləri şükürlər olsun Allaha ki, torpaqlarımız azad olub. Hər qarış torpaqımızda Azərbaycan bayrağı dalğalanır. Allah şəhidlərimizə rəhmət eləsin. Allah ordumuzu, əskərlərimizi qorusun. Söz yox, amma unudulmamalıdır Xocalı. Mümkündür unudulsun. Çünki unudulsa, yenə bizim başımıza o fəlakət gələcək. Yenə də biz düşməni tanıya bilməyəcəyik. Yenə də. Ona görə burada vacibdir unutmayasın. İndi deməli, biz özümüzdən bir qəşən qayda qoya bilərik. O məsələlər ki, şəxsə aiddir, onu unuduruq. Unutmaq da yaxşıdır. O ki, vətənə, torpağa, dinə, qeyrətə, namusa, insanlara, xalqa, millətə, heysiyyata aiddir, müqəddəsata aiddir, onu unutmaq olmaz. Orada unutmaq qəbahət. Fikir verdiniz yeri ilə məqamin. Ha, bax, din buna görə həssasdır, din buna görə gözəldir. İkinci məsələ, o inziva məsələsidir, inziva deyirlər ona. Yəni, insanlardan kənarda durmaq, qarışmamaq. Bu gözəldir, yoxsa gözəldir? Yenə də bir mənalı deyə bilmərsən. Zaman olar, yer olar, məkan olar, orada inziva vacib olar. Zaman olar, yer olar, məkan olar, orada ictimai olmaq vacib olar. Yer var ki, orada məqam var, insan var, onun vəzifəsi də o insanların içində olsun. O eləyə bilməz. O tərk eləsə insanları, çəkilsə bir küncə, günah eləmiş olur. Əmr bi mərufi tərk eləyər, nəhi ənil münkəri tərk eləyər, insanlara xidməti tərk eləyər. Amma yer var ki, məqam var, zaman ola bilər ki, orada əksinə, vacib olar sənə ki, orada çəkiləsən kənara. Fikir və yeri, məqami. Ona görə əzizlərim, bax, bəzən o bir-iki hədislə və yaxud ayə ilə tanış olanların Allah şərrindən bizi qorusun. İndi bir dənə kitabda ona məsələn bir hədis rast gəlir. Yapışır insanların boğazından əl çəkmir. Mən oxumuşam, belədir. Qardaş, sən oxumusan, onun məqamı var, yeri var, zamanı var, məkanı var. Gərək onları biləsən. İmam Hüseyn əleyhissalamın əgər İmam Hüseyn əleyhissalam bizə yol göstərməsəydi, biz də qalacaqdık Məkkədə, həcc əməlin yerinə yetirəcəkdi. Biz hardan bilərdik ki, Ərəfə günü, yəni qurbana bir gün qalmış, gərək çıxasan artıq Məkkədən, üst tutasan İraq səmtinə. Vacib odur. Vəzifə odur. Təklif odur.
Bunu İmam Hüseyin əleyhissalam deməsəydi, mən inanıram, düzdür, tarixdə rast gəlməyib mənə, amma inanıram ki, bəzi müsəlmanlar olublar ki, o zamanda İmam Hüseyinə irad elədilər. Dedilər, buna bax, həcci tamamlamayıb çıxır burada. Amma onlar bilmirlər ki, bu günləri İmam Hüseyin əleyhissalamla getmək həmən həccün səvabından da üstündür. Onu o hardan bilsin? Necə bilsin o? Bax, elə İmam Hüseyin əleyhissalamın Kərbəlasını da düzgün fəhm eləməkdən ötürü gərək məqam biləsən, məqamat biləsən, yeri biləsən. Və ən əsas bu günləri danışmaq istədiyim o üçüncü misal, üçüncü mövzu ümid və arzu barədədir. Bir qisim ayə və hədislər var ki, ümid və arzunu pisliyir. Deyir, zərhum, ya Rəs, Quran deyir, ya Rəsulallah, boşlu onları, zərhum. Yəkulun, yesünlər, içsünlər və yulhihimul əməl. Ümid onları, onların ağlın başından alsın. Uzun uzadı ümidlər, arzular qoy onları azdırsın. Fikir verir, burada məzəmmət olundu. Və yaxud Həzrəti Əmirul Müminin əleyhissalamın məşhur kəlamı İnni əğvəfə ma əxafu əleykum, mənim sizin üçün qorxduğum ən iki məsələ. Bu iki məsələ var ki, mən çox qorxuram sizə görə bu iki sifət. Çox qorxuram. Fikir ver, çox maraqlıdır. Hansıdır o iki sifət ki, Həzrəti Əmirul Müminin Əli ibn Əbi Talib əleyhissalam bizim üçün qorxur o iki sifət barədə. Hansıdır? Buyurdu, ittiba'ul həva və tulul əməl. Onlardan biri həvai nəfsə tabi olmaqdır, ikincisi isə uzun uzadı arzulardır, ümidlərdir. Bu iki şeydən qorxuram siz üçün. Niyə qorxursan, ağa? Deyir, ona görə qorxuram ki, fə əmma ittiba'ul həva fəyəsuddu ənil haqq. Çünki həvai nəfsimizə tabi olsuz, ardınca geçsiz, haqdan uzaqlaşacaqsınız. Nəfsi istəklər sizi haqdan uzaqlaşdıracaq. Və əmma tulul əməl, amma uzun uzadı arzular, ümidlər, fəyunsil ahirə, ahirəti sizin yadınızdan çıxardacaq. Ahirət də insanın yadından çıxanda insan olur ən qorxulu məxluq. Ölüm insanınki yadından çıxdı, insan olur ən qorxulu məxluq. Allah insanın yadından çıxanda hər cinayəti törədir. Biri deyər ki, məsələn, yox, qanun filan, bəli, qanunla ən uzağı sən aşkarda eləyə bilərsən. Aşkarda nizam, intizam yarada bilərsən. Amma gizlində bunu eləyə bilməyəcəksən qanunla. Gizlikdə nizam, intizam yaratmağın bir yolu var, o da Allah məhəbbətidir, ahirətə inam və iman gətirməkdir. O insanı bəli, hər halda islah eləyir. Daha lazımdır onun üzərində məmur qoyasan, polis qoyasan, nəzarətçi qoyasan. Çünki o Allahın, Allahın hüzurunda özünü hiss eləyir, o məsuliyyətini bilir. O ahirətə iman gətirib, o bilir artıq. O cənnət və cəhənnəmə iman gətirib, o bilir artıq. Ona görə ağa buyurur ki, bu iki sifət üçün, burada tulul əməl, uzun uzadı arzular məzəmmət olundu. Əlbəttə, ümid nədir, arzu nədir, təmənna nədir, biz bunların üçün də işlədirik. Təmənna edirəm ki, bu iş baş versin. Ümid edirəm ki, sən gələrsən. Arzu edirəm ki, mənim bu olsun. Fikir, bu üçün də işlədirik. Amma nə fərqləri var demirəm, inşallah sonra. Yaxşı, çünki bizi bəhsdən uzaqlaşdırar. İndi sual meydana gəlir ki, niyə görə bu ümid məzəmmət olundu? Nə üçün məzəmmət olundu? Həzrət Əleyhissalamın kəlamında. Hər biri barədə hədis var, amma oxuyub tərcümə eləmirəm, vaxt gedir. Ona görə elə nəticəsini birbaşa deyirəm. Birincisi ona görə ki, insanın əməllərində təxir yaradır. Uzun uzadı arzular yaxşı əməlləri gecikdirir. Hə qoy, bunu da eləyim, bunu da eləyim, bunu da eləyim, bunu da eləyim, arzu da qutarmır, ümid də qutarmayacaq. Valla qutarmayacaq. O ikidən mollanın məsəlini bilirsiniz.
Getdilər məclisə, o qədər yedilər, biri öldü, o birisi isə yarımcan oldu. Hə, ölünü də qoydular arabaya uzatdılar. Bu yarımcan olanı da uzatdılar arabaya, üzü yuxarı. İndi aparırlar, indi həkimə çatdırsınlar. Qədimdə həkim də olmurdu hər yerdə. Yeri gəlmişkən elə biraz keçsə belə olacaq bizdə də. Həkim dünyanın mahalını tərəfindən gətirəcək. Ona görə balalarımızı oxutturmaq lazımdır. Özdə hansı sahədə, hansının bacaracağı var, eşqi var, məhəbbəti var, qoy o ixtisasda geçsinlər, qoy o ixtisasda oxusunlar. Məcbur eləməyin balalarınızı, hökmən hamımız müəllim olun, hamımız mühəndis olun, hamımız, nə bilim, kompüter ustası olun. Hər sahə lazımdır, hər ixtisas lazımdır, ona görə paylanmalıdır bu ixtisaslar ki, hər zamanda insanların ictimai ehtiyacları, insanların yaşam tələbatları ödənsin. İndi bu uzanıb üz yuxarı baxan dedi, o göydə işıq nədir, bu araba sürənə dedi. Bu da indi bundan zarafat eləyir, deyir ki, ulduzlardır da, orada da ehsan verirlər, ona görə işıq yandırıblar. Bu molla dedi, sür ora. Dedi, axı sən doymuşsan, axı sən oturmaya halın yoxdur. Dedi, doyan rəhmətli kimi olar. Hə, bax belə də, əzizlərim, insan ümid, arzu, istək doymur, qutarmır, qutarmayacaq da. Yaşadıqca istəyəcəksən, arzudan yenə təzə arzu, ümid çıxacaq, çoxalacaq. Ona görə yaxşı əməlləri yubadacaq, dala salacaq, arxaya salacaq. Birinci budur. İkinci, ona görə pisdir ki, hüquqlar tapdalanır. Uzun-uzadı arzular, ümidlər hüquqları tapdalayır. Çünki bəzən bir insanın boynunda haqq var, o haqq ödənməlidir. Hə, ümid arzu bu iş olsun, sonra bu iş... Qardaş, bilirsən ki, boynunda haqq var, dərhal, əgər malla bağlı olan haqqdırsa, ödə ginə. Əgər mənəvi haqqdırsa, ged halallıq al ginə. Ömrə vəfa yoxdur. Gecikdirmə ginə ümidlərlə, arzularla. Və üçüncü də ağanın kəlamında olan kimi, ahirəti yaddan çıxardır. Və eyni zamanda hədislərdə varid olub. Uzun-uzadı ümidlər və arzular Allahın qəzəbinə səbəb olar və şər məcmusudur. Yenə deyirəm, bunların hər bir barədə kəlam var, amma mən birbaşa nəticəni deyirəm. Və axırıncı, sonuncu bədbəxtçiliyin əlamətidir. Bu barədə isə hədisi oxuyum. Peyğəmbər salavatullahdandır. Həzrəti Əliyə buyurdu. Allah Rəsulü sallallahu aleyhi və aleyh. Buyurdu ki, ya Əli, ərbə xisal minəşşəqa. Dörd xislət var ki, bədbəxtçilikdəndir. Dörd xislət var, bədbəxtçilik əlamətidir. Hansılardır? Birinci, cumudul ayn, gözün quruması. Gözdən yaş çıxmır. Bu, yaxşı əlamət deyir. Bu, yaxşı əlamət deyir. Hə, hədərə yerə elə hər yerdə ağlamaq da yaxşı deyir. Amma, məsələn, bugün bir görürsən ki, bir körpə uşaq bu günləri ölür, öldürülür. Ona sən ağlamırsan, ona gözyaşı tökməyib, nə vaxt tökəcəksən? Hansı ürəkdir səndə? Hansı qəlb daşıyırsan? Hansı ürək daşıyırsan ki, sən uşaq ölümünə yanmırsan? Yəni, bu necə olur? Deməli, burada bunun arxasında xəlfiyyat var. Həzrət Rəsulullah buyurdu, biri budur. İkincisi, qəsavətil qəlb. Qəlbin qəsavətli olması. Qəlbin qəsavətli olması, Həzrət Rəsulullah buyurdu, bədbəxtlik əlamətidir. Qəlb daş kimidir, qəsavətlidir. O bir neçə sənət var, İslamda məkruh sayılır o ticarətlər. Haram deyir, amma məkruhdur. Səbəbi də belə izah olunub ki, qəlbdə qəsavət yaradır. Yaxşı iş deyir, qəlb qəsavətli. O bəziləri var, fəxr edir, mən... İndiyə qədər heç ağlamamışam, ürəyim heç kəsə yanmıyor, gəl yaxşı eləmiş. Bir nəfər gəldi Peyğəmbər salavatullahın hüzuruna, ərəb. Dedi, mən indiyə qədər övladlarımı öpməmişəm. Peyğəmbər dedi, mən güman eləyirəm ki, bu cəhənnəm əhlidir. İndi biri deyər ki, uşaq öpməməklə cəhənnəm arasında nə əlaqə var? Bu əlaqə budur. Yəni, sən öz doğma bala və məhəbbəti göstərə bilmirsənsə, sən cəmiyyətə məhəbbət göstərə bilərsən. Sən insanlara məhəbbət göstərə bilərsən.
Sən öz əzizüvə məhəbbət göstərə bilmirsən, öz doğma balava, qardaşıva, bacıva məhəbbət göstərə bilmirsənsə, səndən başqası məhəbbət gözləyə bilər. Bax, əzizlərim, bu məclislərin də fəlsəfəsi budur, ya, yadınızda qalsın. Yadınızda qalsın. Allah hacımızı rəhmət eləsin, bunu çox vurğulayardı bunu. Deyirəm, sizə yadınızda qalsın və cavabı da belə verin. Bizim 1400 il bundan əvvəl hadisiyə ürək yanğımız bizim qəlbimizin nə qədər mərhəmətli olmağını göstərir. 1400 il bundan əvvəl hadisiyə ürək yanan insan 20 yanvar şəhidlərinə də ürək yanacaq. Xocalı şəhidlərinə də ürək yanacaq. İkinci Qarabağ şəhidlərinə də ürək yanacaq. Birinci Qarabağ şəhidlərinə də ürək yanacaq. Antiterror əməliyyatında da şəhidlərə ürək yanacaq. Nəinki şəhidlərə, xalqın hər bir övladına ürək yandıracaq. Çünki bunu İmam Hüseyn öyrədir artıq bizə. Əli Əsgərə yanan ürək, bütün körpələrə ürək yanar. Sən daş qəlbisən, bilməmisən bu məclislərin mahiyyəti. Orada sinə vururlar. Sinə vurursan, bir sən nə deməkdir? Sinə vurmaq həmən yanğını göstərir. Biz Əli Əsgərin simasında bugünkü Əli Əsgərlərimizə məhəbbətimizi göstəririk. Biz Əbülfəzlül Əbbasın simasında qardaşlara məhəbbəti göstəririk. Biz Əli Əkbər simasında oğul məhəbbətin, Zeynəb misalında bacı məhəbbətin, Səkinə Rüqəyyə misalında qız övladına məhəbbətin misalın dərsini öyrədirik burada. Nə başa düşmüsən sən bu dünyada? Nə başa düşmüsən? Və ma ədrakə ma Kərbəla. Burada deyirlər, Kərbəla sən nə bilirsən, nədir Kərbəla? Kərbəla ürək qəsavətini aradan aparmaqdandır, ötürüdür. Kərbəla gözləri nəmli eləməkdən ötürüdür. Kərbəla mərhəmətdən ötürüdür, əzizlərim. Kərbəla qılınc davasıdır. Qılınc davası olsaydı, çoxdan qutarardı, gedərdi. Qalmazdı. O Peyğəmbər Salavatullahın zamanında oldu. Bəzi ərəblər oturdular, müşavirə elədilər. Əbu Sufyan, Əbu Cəhl, Əbu Ləhəb, Əbu filan. Hə, məşvərət elədilər. Bilirsən nə məşvərət? Niyə cəmaat Peyğəmbərə qulaq asır? Bizə qulaq asmır. Onlardan biri göy ağıllı idi. Dedi ki, mən bilirəm. Niyə ona qulaq asırlar? Niyə? Dedi, çünki o keçmiş peyğəmbərlərin hadisələrini danışır insanlara. Maraqlı gəlir. Adəmdən, İbrahimdən, Nuhdan. Hə, neyniyək? Dedi, adam göndərək, onlar da qədim qissələr öyrənsin, gəlsin. Mən sizə nağıl danışmıram, amma tarix danışıram sizə. Adam göndərdilər qədim o vaxtı imperiyalara. İran imperiyasına, Hindistana, nə bilim Yunana. Onlara adamlar göndərdilər, gedin onlardan köhnə söhbət öyrənin, gəlin. Hə, onlar da gəldi, biri başladı Hindistandan danışmaya. Məsələn, qədim zamanlarda bir nəfər olub, məsələn, Şakanın babası, o belə. Cəmaat bir dəfə qulaq astı, iki dəfə sənin başın xarab olub, sən nə danışırsan? Obri bir dəfə qulaq astı, dedi, sən nədir bu? Vaxtımı alırsan bununla? Nağıla nə qədər qulaq asarlar ki? Nağıl uşaqçındır ki, dünya görüşü artsın, intellektual səviyyəsi artsın və dil qabiliyyəti artsın, nitqi inkişaf eləsin. Nağıl uşaqçındır. İndiyə qədər görmüsən, böyüklər üçün nağıl kitabı, görmüsən belə şey? Uşaqlar üçün nağıl kitabı, həmişə. Niyə? Çünki nağılı oxuyanda uşağın nitq qabiliyyəti yaxşılaşır, uşağın dünya görüşü artır, insanın bədi, uşağın bədi təsviri güclənir. Ona görədir bu. Yoxsa sən böyüklərə durgunə nağıl danış, sənə qulaq asacaqlar. Yox. Bu cəmaatın elə içində axtar gedən elə adam var, iki dənə, elə adam var, üç dənə. Elə institut oxuyub, universitet oxuyub. Müəllimlər var, ziyalılar var, böyüklərimiz, axsaqqallarımız. Bir dəfə özünə sual verdi. Nə axıb, nə olub bunlara, bunlar gəliblər bura. Onda bəlkə sən də başa düşdün. Allah qəlb pəncərəvi rəhm elədi, bəlkə açdı oranı. Ki, məna daxil olsun ora. Bir məna daxil olsun ora. Ona görə Həzrət-i Rəsulullah buyurdu ki, ya Əli, dörd xislət var ki, bunlar bədbəxti əlamətidir. Hansı biridir? Gözlərin quruması, qəlbin qəsavəti və uzun-uzadı arzular. Hə, uzun-uzadı arzular da bədbəxtliyə, adamı yəni ora aparır. Və hubbul bəqa, dördüncüsü də qalmaq sevgisi, yəni əbədi yaşamaq sevgisi, istəyi. Hə, bu istəyi yersiz istəydi. Yoxdur əbədilik. Əbədilik Allaha məxsusdur.
Bu dünya fanidir, əzizlərim. Ömür də fanidir, dünya da fanidir, nə varsa fanidir. Qalan bircə nə olacaq? Qalan bircə bu olacaq. Allah ona rəhmət eləsin. Allah eləsin ki, barəmizdə bunu ürəklə desünlər insanlar. Hə, dilucu hamına deyirlər. Dilucu hamına deyirlər. Bizdə adətdir. Biri öldü, Allahım. Amma arzumuz budur. Arzumuz budur ki, ürəklə, səmimi qəbdən, insanlar desinlər ki, Allah ona rəhmət eləsin. Bunu qazansın, ömründə nəsə dəyib, səmərə qazanmışsan. Bunu qazana bilməsin, hə. Nə mənası var ki, hübbul bəqa, sən yaşa günə min il yaşa. Allah Quranda deyir, bəzi qövmlər üçün, deyir ki, onlar istəyərlər ki, yuammer əlif sənə, min il yaşamaq arzusundadırlar, min il. Nə olacaq ki, min il yaşasın, nə olacaq? Mən sənə 18 il yaşayanın adını çəkərəm indi, 18 il yaşayıb, amma dünya xanımlarının xanımı olub. Xanım Fatimə-i Zəhra salamları. 18 yaş. 18 yaş. Mən sənə Əli Əkbər deyərəm, 18 yaşda bir məqama çatıb, bütün canım, ruhum ona qurban olsun, adına qurban olsun. Bir ad çəkərik ki, 34 yaşayıb Həzrəti Abbas qeyrət misalıdır. Və qiyamətə qədər kim onu tanısa, qeyrət sözü işidəndə yada düşür Abbas. Abbas eşidəndə yada düşür qeyrət. Ayrılmır bir-birindən. Bir-birindən ayrılmır. 34 yaş. Nə mənası var ki, sən min il yuammer əlif sənə? Yaxşı. Bəzi kəlamlar da var ki, tam əksinə, ümidsüzlüyü başlayıb qınamağa. Arzusu olmayan adam deyib ki, o da düz deyir. Bax, buna görə bu mövzunu açdıma seçsin. Bir tərəfdən ümid və arzular pisləndi. Bir tərəfdən isə ümidsüzlük pisləndi. Həzrət Əli Salamdan bir kəlam oxuyum sizə. Buyurdu, İyyəkə vəl cəzə. Nə badə cəzə? Cəzə nədir ərəb dilində? Səbrin əksi. Bir var səbirli insan, təmkinli insan. Bir də var onun əksi. İndi nə deyirsən ona? Hövsələsiz, səbirsiz. Hə, başa düşdün. Mənə lazımdır ki, çatdırım ağanın sözün. Hansı sözlə ifadə edirsən, özün bilərsən. Üzr istəyirəm. Ağa buyurdu ki, nə badə hövsələsizliyə eləyəsiz, nə badə səbirsizliyə eləyəsiz. Nə olar? Fə innəhu yəqtəul əmən. Hövsələsizliyi, səbirsizliyi ümidi aradan aparar. Aha, ümid lazımdır ağa, bəli. Bayaq dedin ki, bəs ümid, hə, yersiz ümid və arzular, əl çatmaz ümid və arzular, tükənməyən ümid və arzular, uzun uzadır ümid və arzular, onlar məzəmmət olundu. Heç ümid olmamaq insanın ümidi aradan aparar və yuz'iful əməl, əməli zəiflədər. İnsanı soyudar. Ümid və arzu mühərrikdir, əzizlərim. Ümid və arzu olmalıdır, amma həddində, lazımı qədərində. Və yurisul həm, insana kədər verər. Bu günlərdə, bilirsiniz, ən belə ictimai problemlərdən biri, tək bizdə yox, qlobal problem intihar məsələsidir. Nədir səbəbi ümidsüzlük? Ümidsüzlükdür. Arzunun olmamağıdır. Zərrə qədər insanın ürəyində arzu olsa, ümid olsa, heç vaxt intihara əl atmaz. Ümid yaşadır insanı. Arzu yaşadır insanı. Ona görə lazımdır. Yenə deyirəm, va fikir ver. Bir tərəfdən məzəmmət, bir tərəfdən təriflənir. Bir dənə Həzrəti Rəsulullahın kəlamını oxuyum sizə. Əl-əməlu rəhmətun lil-ümməti. Peyqəmbər səvatlı dedi, ümid mənim ümmətim üçün rəhmətdir. Və ləvləl əməl ma rədəət validətun vələdəhə. Kəlamı və qurban olum, ya Rəsulallah. Mən ləzzət aparıram, bilmirəm. Onu çatdıra bilirəm sizə, yoxsa yox. Əlhəmdülillah, siz söz başa düşən sözü, deyirəm, belə hərdəm qorxuram, var dostlarımız, mənə deyir ki, ağa, bəzən sən sinonim sözlərdən çox istifadə edirsən. Deyirəm ki, ona görə yox ki, narahat qalıram ki, o aldığım ləzzəti o sözlərdən, o kəlamlardan, o mənalardan istədiyim kimi mən verə bilirəm yoxsa yox, çatdıra bilirəm yoxsa yox.
Gör Həzrəti Rəsulullahın kəlamına bax. Buyurdu ki, ümid, arzu mənim ümmətim üçün rəhmətdir. Çünki əgər ümid olmasa, ana öz övladına süd verməz. Ana öz övladına xidmət edir nə üçün? Ümidi var, arzusu var, onun böyüməsinə, onun yetkinliyə çatmasına. O dayaq olacaq mənə, o kömək olacaq mənə. Və ma qərəsə qar üçün şəcərə. Əgər ümid və arzu olmasaydı, Peyğəmbər sallallahu əleyhi və ali buyurdu ki, heç bir ağac əkən heç ağac əkməzdi. Heç bir ağac əkən ağac əkməzdi. Sözə bax. Heç bir ağac əkən ağac əkməzdi. Həzrəti Rəsulullahın bir dənə də kəlamını oxuyum. Buyurdu ki, bunu nə vaxtı buyurdu? Əbu Zərə buyurdu. Əbu Zərə dedi, ya Əbu Zər, ətuhibbu ən tədxul əl-cənnə? Ya Əbu Zər, istəyirsən cənnətə daxil olasan? Qultu naam. Əbu Zər deyir, dedim, bəli. Fidaka əbi, atam sənə fəda olsun, ya Rasulallah, niyə istəmirəm? Peyğəmbər səlavatla buyurdu. Fəqsur minəl əməl, onda ümidlərini azald, bax, demədiyə yox elə, azald. Vəc əlil mövtə nəsbə əynik, ölümü öz gözünün qabağına gətir həmişə. Vəstəhi minəllahi haqqəl həya və Allahdan həqiqi mənada həya elə. Həqiqi mənada Allahdan həya elə. Bilirsən nə deməkdir həqiqi mənada həya elə? Belə deyirsən, hamından soruşsa, deyə bəli, mən əstəğfirullah, nazibillah, Allah görür. Həqiqi mənada odur ki, bu həya hər anda səndəndir. Həmişə Allah görür, hər yerdə Allah görür, hər zaman Allah görür. Bu bəhsi niyə açdım, əzizlərim? Əvvələn, o bəzən məzəmmət, bəzən mədəh olunduğuna görə istədim ki, bu anlayışlardan da sizin xəbəriniz olsun. Amma Kərbəla ilə rabitəsi var birbaşa, bəli, birbaşa əlaqəsi də var. Çünki Kərbəla, əzizlərim, qılıncların savaşı dördü, ümid və arzuların savaşı idi. Bir dəfə demişdim qabaqlar sizə, demişdim ki, Kərbəla qılıncların savaşı dördü, dəyərlərin savaşı idi. O da qəşəng sözdü, yerində. Dəyərlərin savaşı, imanla küfür, şirklə tohid, mərhəmətlə qəsavət. Ha? Dəyərlər bir-biri ilə vuruşur. İndi deyirəm sizə, əlavə eləyirəm. Həm də Kərbəla ümid və arzuların döyüşü idi. Bir tərəfdə müqəddəs və ilahi arzu, bir tərəfdə isə dünyəvi və şeytani arzu. Allah rəhmət eləsin Ayləqə Vahidi. Bax, bunu yazıb, ha? Bunu, bir də mərsiyəsində bunu yazıb. Ümid və arzuları. Deyib, şümrüdun ilə Hüseyn, eşqin düşüb sevdasına. O da düşüb eşqin sevdasına. Bu da eşqin sevdasına düşüb. Hər ikisi. Şümrü duni ilə Hüseyn eşqin düşüb sevdasına. Rey həvasına biri, obri bəla səhrasına. Amma birinin arzusu rey mülküdür. Obrinin arzusu Allahdır. Deməli, arzunun döyüşüdür. Arzu gətirib onları ora. Ümid onları gətirib ora, o çölə. Ona görə Kərbəlada İmam Hüseynin dəstəsi arzuları Allah olanlardır. Arzuları müqəddəs olanlardır. Arzuları insanlara xidmət eləyənlərdir, onlardır. Onların dəstəsi budur, ayırır bizi. Arzu ilə ayıra bilərsən, meyyar götürə bilərsən özüvə. Arzum nədir, ümidim nədir, istəyim nədir? Onunla bilərsən ki, hansı məqamdasın. Ona görə İmam Hüseyn əleyhissalamın arzusu ki, müqəddəsdir, Allahdır, o yolda hər nəyi varsa gətirib. İmam Hüseyn əleyhissalam tək qalıb, yarı ənsarsız qalıb, daha köməyi yoxdur. Bir nəfər özündən başqa qalıb, o da dördüncü imam, İmam Zeynül Abidin. Ağa da ona tapşırıb ki, sən bizim İmamət sənlə davam eləməlidir. Sən qorunmalısan, sən hifz olunmalısan. Ondan başqa qalan ancaq körpələrdir. 4 yaşında, 5 yaşında,
6 aylıq uşaqlardır. Və bir də qadınlar. Tarix belə yazır, deyir, İmam Hüseyn əleyhissalam öz çadrının qarşısında oturdu. Qılıncın, hamı baxsın mənə. Çox yox. Bundan sonra çox alım 7 dəqiqə sizin vaxtınızı, ya 10 dəqiqə olay olmazdı. Da 10 dəqiqəni istəyirəm, bütün diqqətlər məndə olsun. Özü də baxın ki, o səhnə canlansın gözümüzə, yaşayay onu. İmam Hüseyn oturub çadrının qabağında, qılıncın bax belə yerə dəyib, başını da qoyub qılınca. Bir nə qədərin tarix yazmayıb, amma yazır ki, bir vaxt bu cür qaldı sakit. Sonra oradan başını qaldırdı, o məşhur sözü orada dedi, həl min nasirin yənsuruni, həl min zabbin yəzub ən hərəmi rəsulillah. Bir nəfər var mənə köməyimə çatsın, bir nəfər var Peyğəmbər əhli beytin qorusun. İmam Hüseyn bu sözü, bu nidanı demişdi, gördü çadırın içindən, xeymənin içindən ağlamaq səsi ucaldı, qadınların naləsi ucaldı. İmam Hüseyn əleyhissalam dözmədi buna, girdi xeymiyə. Dedi, bacı Zeynəb, hələ mən yaşayıram, hələ mən həyatdayam, istəmirəm belə narə eləyə söz, istəmirəm səsüz düşmən tərəfə gedə. Xanım Zeynəb dedi, qardaş Hüseyn, bizim naləmizin səbəbi ayrıdır. Nədir? Daha dillə deyə bilmədi Zeynəb. Yerdə uzanan Əli Əsqəri göstərdi. İmam Hüseyn görən kimi balası yerdədir, tez aldı qucağına balasını. Dedi, Zeynəb, niyə mənim balam yerdədir? Dedi, elə ki, sən Hüseyn nida elədin, bu 6 aylıq bala beşikdən özünü atdı yer. Orada İmam Hüseyn aldı onu qucağına. İndi susuz uşaq necə olar? Susuz uşaq necə olar? Ağlayar. Böyük adam susuz olanda dili ilə deyir. Dili var, deyir ki, susamışam, ətkanam, teşnəyəm, su ver mənə. Amma körpənin dili yoxdur, o ağlamağı ilə bildirir, acmayın, susmayın, yatmaq istəməyin. Aldı o ağlayan balasını İmam Hüseyn qucağına, gəldi qaldı qoşunla üzbəyüz. Dedi, mənlə düşmənçülüyüz varsa var, bu körpənin günahı. Buna bir içim su verin. Hədislərimizdə var. O gün ki, ağamız inşallah zuhur eləyəcək. Məkkədə zuhur eləyəcək. Qudusdə namaz qılacaq. Kərbəlaya Cəddi Hüseynin ziyarətinə gələndə İmam Hüseynin sinəsi üstündə yatan Əli Əsxəri qollarını alacaq və uca səsi ilə ağamız belə deyəcək. Ma zənbu haza tifl. Bu körpənin günahı nə idi? İmam Hüseyn əleyhissalam bu sözü deyir. Bu balamın nə günahı var? Hərmələ elədiyin elədi. Onu bilirsiniz. İndi İmam Hüseyn əleyhissalam Əli Əsqərin qanı ilə doldurdu ovcun, atdı səmaya. Dedi, Allah şahid ol, Allahum məşhəd. Bilirəm bu qurban sənin üçün salihin dəvəsindən əskidir. Amma qayıdır xeymələrə, necə qayıdır? İlahi, heç atanı xəcalət eləmə. Ən böyük, ölüm dərddir, əzizlərim, ölüm dərddir. Ölüm, salam olsun ölümə. Ölüm nədir ki? Burada gözünü yumursan, başqa bir dünyaya gedirsin. Nə? Kişi üçün dərd xəcalətli olmaydı. Allah onu göstərməz. Onu göstərməz. O çətindir. O çətindir.
İmam Hüseyn gəlir. Səkinə qaçdı İmam Hüseynin qabağına. Haqqı da var qabağına qaçsın. Bax, gör niyə? Niyə haqqı var? Bax, siz olun. Biz olay onun yerində. Susuz körpə ağlaya-ağlaya atasının qucağında gedib, indi ağlamağı dayanıb gəlir. Nə cüman eləyərsən? Hə? Su içib sakitləş. Su içib sakitləş. Ona görə Səkinə sevinə-sevinə qaçdı. Gördü, Əli Əsqər ağlamır gələndə. Sevinə-sevinə. Ata, və belə deyir, ata, ya bəta, atacan. Qardaşım deyəsən su içib. Bunu deyəndə İmam Hüseyn elə ağladı. Dedi Səkinə, sənin qardaşıma əcəb su verdilər. Gətirdi, neynədi İmam Hüseyn? Qulaq as, qulaq as. Bu gecədən başqa üç gecəmiz qalıb. Üç gecəmiz qalıb. Allah bu məclislərin feyzindən bizi bir əskibi nəsib eləməz. Allah, hər kəsin hacəti varsa, bax, burada oturan, oturmayan, hamı, qadın, analarımız, bacılarımız, siz əzizlər, ürəyində ilahi nə hacət varsa, Əli Əsqəri xatirə var. İmam Sadiq deyib, söz verib, deyib, hər kəs üç dəfə desə, bidəmil məzlum, bidəmil məzlum. İlahi sənə an verirəm, məzlum qana, məzlum qana, məzlum qana. Allah onun duasını rədd eləməz. Soruşdular Peyğəmbər balası, hansı qandı məzlum qan? Dedi, o Əli Əsqərin qanıdır. Bax, elə hamımız desin dili üzdən də, öz dilimdən də deyirəm. İltimas eləyənlərin də dilindən deyirəm. Deyirəm, ilahi bidəmil məzlum, bidəmil məzlum, bidəmil məzlum. Hər kəsin ki, hacəti var, xəstəsi var, dərdi var, sıxıntısı var, ilahi. Dərlərinə dərman elə. Cavanlarımızı xoşbəxt elə, balalarımızı xoşbəxt elə. Gəldi İmam Hüseyn, gör nə elədi. Qadınlar hamı düzülüb. Zeynəb, Ummu Kulsum, Rubab, Fatimə, Səkinə, Rüqəy. Hamı düzülüb. Gəldi, verdi xanım Zeynəbə. Tarixlər belə yazıb, deyir, kim alırdı Əli Əsqəri qucağına, öpürdü. Xanım Zeynəb aldı qucağına, öpdü, verdi Ummu Gülsümə. Hələ bir dən tarixdə bir şey görmüşəm, heç onu deyə bilmirəm. Bəlkə bir dəvə demişəm, yadımda duyur, amma mən elə bilirəm ki, heç vaxt dilim gəlməyib onu deməyə. Deyir, xanım Zeynəb Əli Əsqərin boğazından öpdü, verdi Ummu Gülsümə. O öpdü, verdi, o öpdü, verdi. Zeynəb gördü, rübab yoxdur. İmam Hüseyn dedi ki, mən tanıyıram rübab. O həyasından gəlmir. Mən çəkilirəm kənara, Zeynəb çağır rübabı.